1992-ci il avqustun 15-də Azərbaycanın milli pul vahidi olan manat tədavülə buraxılıb. Manatın ilk eskizlərinin müəllifi Azərbaycanın xalq rəssamı Eldar Mikayılzadədir. 1992-ci ilin avqustunda 1, 10 və 250 manatlıq, noyabrında 5, 10, 20 və 50 qəpiklik, dekabrda 5 manatlıq, 1993-cü ilin martında isə 50, 100, 500 və 1000 manatlıq pul vahidləri dövrəyə buraxılıb. Azərbaycan Prezidenti Heydər Əliyevin 1993-cü il 11 dekabr tarixli Azərbaycan Respublikası Milli Valyutasının Respublika ərazisində yeganə ödəniş vasitəsi elan olunması haqqında fərmanı ilə manatın dövriyədə yeganə ödəniş vasitəsi olması təsbit edilib. 1994-cü ildə 10.000 manatlıq, 1996-cı ildə isə 50.000 manatlıq, 2001-ci ildə isə 1.000 manatlıq əskinaslar çap etdirilərək dövriyə buraxılıb. Köhnə nominallı pul nişanları 2006-cı ilin sonuna qədər tədavüldə olub və denominasiya çərçivəsində dövriyədən geri yığılıb. 2005-ci ilin fevralın 7-sində Azərbaycan Prezidenti İlham Əliyev Azərbaycan Respublikasında pul nişanlarının nominal dəyərinin və qiymətlər miqyasının dəyişdirilməsi haqqında fərman imzalayıb. Fərmana uyğun olaraq 2006-cı il yanvarın 1-dən etibarən yeni manata keçidlə əlaqədar 1 yeni manat 5000 köhnə AZM-ə bərabər tutulub. AZM və AZN bir il ərzində 2006-cı ildə birgə dövriyyədə olub. 2007-ci ilin yanvarın 1-dən isə yeni manata tam keçid təmin edilib. Dövriyəyə buraxılan yeni manat 1, 5, 10, 20, 50, 100 ekvivalentində olan əskinaslar və 1, 3, 5, 10, 20, 50 metal pul nişanlarından ibarət olub. Yeni manatın dizaynı ilə bağlı müsabiqənin qalibi Avstriyanın OEPS şirkətinin dizayneri, Avro'nun müəllifi Robert Kalin olub. Yeni nəsil pul nişanlarının texniki parametrləri isə İsveçrə Milli Bankının texniki dəstəyi ilə hazırlanıb. 2018-ci ilin mayın 23-də yeni 200 manatlıq pul nişanı təqdim olunub.